Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Kanalın şefirindən Açıq Söz proqramının növbəti buraxılışını sizə təqdim edirik. İzləyicilər, bugün ölkəmizin ordusunda, əslində müzəffər ordumuzda, bu təəssüflər olsun ki, illər öncə baş verən olaylara bir nəzər salacağıq və ordumuzla bağlı olan bu durumu dövlətimizin, ordumuzun, millətimizin üzərindən bu problemi necə götürmək lazımdır, onun yollarını araşdıracağıq. Hal-hazırda bizim xəttimizdə tarixçi alim Millətçi Hərəkat Partiyasının sədri Qələndər Muxtarlıdır. Qələndər bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı da siz də salamlayıram. Təşəkkürlər Qələndər bəy. Mən nəyə görə bugünkü verilişimizdə sizlə bu mövzuya toxunmaq istəyirəm? Mən yaxşı xatırlayıram ki, 44 günlük savaşda siz bir an belə Seyidimlidən çıxmadınız. Doğrudur. Gəldiniz Bakıda, fikirlərinizi bölüşdünüz. Baş verən proseslər haqqında bizi bilgiləndirdiniz. Amma bu qəhrəman tərtərdə sizlərin timsalında, yəni mülk şəxslərin timsalında ordumuz da kifayət qədər arxasında güclü bir qüvvə olduğunu hiss elədi. Uzun illərdir sizdən bir tərtərli kimi, yəni bir tərtərdə doğulub boya başa çatmış biri kimi, tərtərdə baş verən olaylar haqqında yəqin ki, tam məlumatlı olmalısınız. Bugün tərtərdə, tərtər ordusunda baş verən olaylar haqqında elə tükürpədici faktlara rast gəlirik ki, bu bizim üçün olduqca üzücüdür. Nələr baş verib, kimlər bizim ordumuzun imicini bu şəkildə göstərməyə çalışıblar? Bu uzanan əllər haradan gəlib çıxıb ordumuza? Təbii ki, biz bunun sualın cavabını müəyyən qədər bilirik. Amma bir də bir tərtərlinin dilindən, bir də tanınmış ictimai siyasi xadim olan tərtərlinin dilindən eşitmək istəyirik ki, tərtərlilər baş verən o tərtər cinayəti haqqında nə düşünürlər? Sizin dilinizdən eşitmək maraqlıdır. Rüfət bəy, mən çox sağ olun ki, o tarixi ekskurs elədiniz. Mən bir-iki məqamları sizin diqqətinizə çatdırım. Əvvəla, birincisi bu məsələ, yəni ordudakı vəziyyətlə əlaqədar olan məsələnin gündəmə gəlməsi, indiki ərəfədə gündəmə gəlməsinin bir səbəbi var. Səbəb odur ki, Azərbaycan xalqı öz evlatlarının, öz ordusunun, özünün həmrəliyinin, dövlət, millət və ordu həmrəliyinin nümunəsi kimi çox gözəl nəticələr gördü və çox qüdrətli özünü hiss etməyə başladı və bu ərəfədə də orduda baş verən digər cinayətləri törətmiş şəxslərin, o cümlədən orduda həyata keçirilən, Azərbaycan xalqına qarşı həyata keçirilən digər məsələlər ortaya çıxdı ki, bu necə ola bilər ki, mənim ordum buydusa, 44 günlük savaş dövründə Ali Başkomandanın dilindən belə fikir səslənir ki, bir nəfər bizdə hətta yaralı belə qürurla dayandı erməni kimi bir düşmənin qabağında və bir casusluq hadisəsi, bir başqa hadisə baş vermədi. Və çox dünyanı heyrətə gətirən bir döyüş nümunəsi ortaya qoydu və Azərbaycan xalqının alnını açıq elədi, dövlətinin üzünü ağ elədi. Belə olan təqdirdə necə olur ki, sülh dövründə 2000, 3000, 4000 casus meydana gəlir və bir bölgə, bir şəbəkə, bütöv bir ərazi, bütöv bir korpus, nə bilim, hərbi birlik Erməniyə casusluq edir və çox mundar bir formada Azərbaycan xalqının milli hissiyatına zidd olan, ümumiyyətlə əxlaqına zidd olan bir qavramda, bir anlayışda. Bax, budur məsələnin köşündə duran amil və ona görə də bu işgəncələrə məruz qalmış şəxslər, onların valideynləri, evladını itirmiş insanlar araya, ayağa durdular. Burada söhbət nədən qaynaqlandı? Niyə məhz tərtər anlayışı çıxdı ortaya? Hadisələr tərtərdə niyə baş vermişdi? Və tərtərdə hətta mülkə haliyə də bilirsiniz ki, ham elə kənd olub ki, bizim qonşuluqda yerləşir bir kilometr məsafədə Cəmilli kəndinin əhalisinə divan tutulub. Belə hadisələr də baş verib. O cümlədən döyüş bölgəsində, məsələn, o hadisə bizim də kənddə baş verərdi. Eyni ilə cəbhə xəttinə bitişik kənddi. Yəni Cəmilli aramızda 800 metr məsafə var bizə belə götürəndə. O cümlədən də daha strateji biz xəttdəyik. Tərtər, mən bu məsələlər haqqında yəni qısa və çox yığcan fikrimi bildirmək istəyirəm. Tərtərdə baş verən hadisələri düşmən qüvvələr, düşmən dövlətlər, Rusiya başda olmaqla Ermənistan dövlət törədir. Bu da orduda, Azərbaycan ordusunda kök salmış cinayətkar
xain bir şəbəkənin mövcudluğu ilə əlaqədar olubdur. Bunlar Tətəri düşmənə təslim etmək istəyiblər. Bunlar Ali Başkomandanı 2016-cı ildə aprel hadisələri zamanı Azərbaycan ordusunun qüdrətini görəndən sonra Azərbaycan ordusunun uğurlu qısa zaman kəsiyində uğurlu hərbə əməliyyatlarını həyata keçirən zaman xəyanət ediblər Azərbaycan xalqına. Alınmış mövqeləri geri qaytarıblar və bunu Azərbaycan ordusunun satılmış bir heyətinin boynuna yıxmaqla həm orduda əfa ruhiyyəni, döyüş əzmini aşağı salmaq istəyiblər, həm strateji məntəq olaraq Tərtəri verilməsini həyata keçirmək istəyiblər və bütövlükdə Azərbaycan dövlətini ortadan qaldırılmasına xidmət edən əməl törədiblər, cinayət əməli törədiblər. Bu vətənə xəyanət əməlidir. Azərbaycanda burada kimsə onu işgəncə ilə orduda nə bilim, terrorlik yaratmaqla, səlahiyyət həddini aşmaqla bu kimi maddələrini xarakterizə etmək istəyirlər. Amma bugünə qədər Azərbaycan ordusunda 2017-ci ildə baş vermiş, 16-17-ci illərdə baş vermiş. Bu cinayətin əsl adını, mahiyyətini dəqiq bilirlər deyə, bugünə qədər buna cavab verə bilmirlər. Çünki böyük bir şəbəkə, böyük bir cinayətkar çete ortadan qalxmalıdır. Bax, məsələlərin hamısı buna qaynaqlanır. Çünki burada Azərbaycan dövlətini ortadan qaldırılmasından gedirdi söhbət. Azərbaycan ərazilərinin bölüşdürülməsindən gedirdi söhbət. Və burada ordunun, döyüşən ordunun xalqın milli qüdrət mənbəyini əlindən almaq istəyirdilər. Azərbaycan dövlətini silahlı qüvvələrdən kənar saxlamaq istəyirdilər. Çünki işgəncə görmüş ordu. Bu qədər əzab və istiraplara məruz qalmış ordu. Sındırılmış, qırılmış, qururu məhv edilmiş ordu döyüş əlini silaha ata bilməyəcəkdi. Yer üzündə belə bir xalq yoxdur ki, bu boyda işgəncələr görəndən sonra belə könüllü şəkildə orduya yazılıblar, kəşfiyyatçılar həmən hissələrə yenə qayıdıblar və çox qeyrətlə, namusla öz vətəninə, öz millətinə xidmət ediblər. Azərbaycan dövləti də, Azərbaycanın siyasi hakimiyyəti də buna cavab olaraq müəyyən addımlar atmalıdır. Və mən tərtərdə biz bu hadisələrdən xəbərdar idik. Biz nə tər xəbərdar idik? Bizə o vaxtı o ərazidə, o bölgədə çox pis bir təbliğat aparılmışdı. Güya orduda belə hallar olubdur, güya orduda ordu belə deyək də bütöv bir şəkildə əxlaqsızlıq yuvasına çevrilibdir, aparıb erməni adam satırlar və s. kimi iyrənc fikirlər gəzdirdi. Hətta kətlərdə güya ermənilər gəlib yerləşiblər, kətlərdə alış-veriş eləyiblər. Bax, belə bir təbliğat, şəbəkə bir təbliğat aparmağa başladı və hamı sanki bir-birindən xoflu vəziyyətdə idi. Hamı, məsələn, deyilirdi ki, tutaq ki, Mingəçevirdə toya gəliblər, yeyib içiblər, Qəbələdə ermənilər gəlib, nə bilim, yeyib içiblər, Tərtərdə gəlib bu şəkildə orduya girirlər, istənilən hərəkətləri törədirlər, nə bilim, kimsə orduya aparır ermənilərə nələrsə təqdim edir, filan edir. Bu şəkildə çox iyrənc bir təbliğat aparılmışdı. Ona görə də hamı düzü bu hadisələr qarşısında şokdaydı. Çünki Tərtər elə-belə sıradan yer deyildi və Tərtər mən sizə nümunə üçün bir örnək deyim ki, 93-cü ildə hadisələrin qızğın vaxtında, yəni artıq cəbhə hakimiyyəti devrilmişdi və Tərtər hələ, Tərtər icra hakimiyyətinin başçısı Sərdar Həmidov Tərtərdə idi. Çünki o bölgəni erməni hər bəşlə, Rusla erməni də Tərtərə götürmək istəyirdi. Çünki Tərtəri götürmək, tutaq ki, Füzuli, Cəbrailidən müqayisədə daha ermənilər üçün əhəmiyyət kəsb edirdi. Həm qısas nöqtəyi nəzərdən, həm də Yevlax yoluna nəzarəti həyata keçirmək, Gəncə koridoru deyilən koridora nəzarəti həyata keçirmək və Azərbaycanın parçalanmasını həyata keçirmək üçün edirdilər və onun üçün müəyyən qüvvələr də Sərdar Həmidovu Tərtəri başsız qoymaq üçün Bakıya dəvət eləmişdi. O Kürdəmirdən geri qayıtdı və bizlə də əlaqə saxladı o zaman ki, bütün qohum əqraba, çünki əsas cəmaat, yəni böyük kətlərdən biri də bizim kənd idi. Bizim kətdən 206 nəfərə qədər adam döyüşə səfərbər olunmuşdu. Və biz də hamımız kömək elədik filan. Və hətta mən sizə açıq deyim ki, o vaxtı iki dəfə belə hadisə olubdu. Və mən birini nümunə kimi gətirirəm. Məsələn, mən o hadisələrdən sonra ki, Sərdar Həmidov cəmaatı yığdı və özü də döyüşlərə qatıldı. Özür istəyirəm, Sərdar Həmidovu Bakıya dəvət etmişdilər ki, Tərtər başsız qalsın. Yenə məsələ? Əlbəttə, əlbəttə. Məhz o nöqtəyə nəzərdən dəvət edilmişdi. Kürdəmirdə xəbər çatdı ki, ona o vaxt rasiya ilə xəbər verirdilər. Yəni, telefonu kimi onda bir şey vardı belə, telefonla. Onda ona xəbər vermişlər ki, Tərtərə hücum oldu və o başa düşüb ki, vəziyyətdən yerdədə həmən dəqiqədə geri qayıtdı. Geri qayda-qayda da yol boyu müəyyən tapşırıqlarını verib adamları səfərbər etdi. Bütün millət səfərbər etdi. Çünki o vaxt artıq bu hakimiyyət dəyişikliklər əfəsində cəbhə adı ilə bütün batalyonların əksəriyyətini təxsis eləmişlər. O cümlədən özünü müdafiə batalyonlarını bir Tərtər
bir iki batalyonları kalmıştı. Ve Serdar Həmidov da geri qayıdana kadar zamanın hamısını artık bilirdi. Daha insanlar, mesela Seydim Darıca rota vardı. Bunların hamısını səfərbər elədilər ve büyük bir güvvəni topladı ve kısa bir zamanda, bir gün içinde Qapanın istiqamətində hücum eləyən erməni ordusunu, erməni rus ordusu darmadağın eləyib, Qapanını da azad elədi, Qapanın erməni bir saatdir girdi çıxdı. Hemen Validə xanımın yaşadığı kəndi, Qarağac Qapanısı deyildi. Girdi çıxdı, ama darmadağın elədilər ve bizim çok büyük qəhrəmanlarımız da o döyüşlərdə şəhid oldular. Məsələn, Mehraç bəy, bu çok məşhur adı, Azərbaycan bayrağı ordeni ilə təltif olunur. O cümlədən də Erməni Ağdamın da bir neçə kəndinə qədər vurub çıxartdılar. Ağdamın artıq o vaxtı bir işğal olunmuşdu. Və erməni bura girə bilmədi. Bunun qarşısı alındı. Amma nə baş verdi? Bax, məsələn, mən o vaxtı Azərbaycan Bozqurt Partiyası sədrinin müavini idim. Birinci müavini idim. Xəttdənsə problem yarandı. Nəzərinizə çatdırıram ki, hal-hazırda bizim canlı bağlantımızda Qələndər Muxtarlı tarixçi alim, eyni zamanda Milliyyətçi Hərəkət Partiyasının sədri Qələndər bəylə biz ordumuzda baş verən bu halları əslində ordumuzun adına yazılmaz, ordumuzun içərisində bəzi xainlərin, vicdansız, insafsız insanların, elə xain adının üstündə hər şey cəmləniz zaten, onların ordumuza attığı ləkələr, ordumuza vurduğu zərbələrdir. Və Qələndər bəy tarixi ekskursiya elədi. Canlı bağlantımız hal-hazırda bərpa olundu. Mən istəyərdim danışasam, amma Qələndər bəy istəyirəm söhbətimizi bir də bu məzrada davam edək ki, biz düşünürük, anlayırıq, yəni bu məsələlərin arxasında nədir, adı çəkilir, onun bacısı olanı çəkilir. Amma həm də hərbi prokurorun Korpus komandiri Hikmət Həsənovun və başqalarının adları çəkinir bu məsələdə. Yəni, bunlar da mı Azərbaycana, Erməniyə işləyiblər, Rusa işləyiblər? Yəni, Nəzimətdini anladıq. Burada Hikmət Həsənovun adı çəkilir. Özü də kimlər adını çəkilir? Şəhid Babək Təmirlinin adı çəkilir. Bizim üçün çox ağrılıdır bu məsələləri müzakirə eləmək. Amma tarixi aynə tutmalıyıq. Tarixi aynə tutmalıyıq ki, bir də əsasını Xosrov bəy Sultanovların, Əliağa Şıxlinskilərin, Səməd Mehmandarovların qoyduğu yalın əllə düzəltdiklər ordumuzda bir də belə hallar təkrar olmasın. Ona görə biz bu məsələni ictimailəşdirmək bizim borcumuzdur, vəzifəmizdir. Elə bu söhbətimizi bu məzrada davam edək lütfən. Təbii ki, fikrinizi bitirərək. Mən fikrimi əlbəttə orada çox əhəmiyyətli bir məqamda qaldım. Bax, o vaxtı bizim hamımızın, yəni Tərtərə kömək eləyən, bax, Tərtərə müdafiəsi təkcə Sərdar Həmidov və Tərtərlərlə bağlı deyildi. Bakıda olan Tərtərlər də çox ciddi kömək eləyirdilər və bizim, məsələn, mən adi bir tələbə idim, amma baxmayaraq tələbə vaxtı, sonra gəldim prezident aparatına. O Ərəfədə biz Suraxanı batalyonu yaratdıq. Mehdi Mehdiyev bələdiyyə polisinin rəisi idi. Nə qədər hərbi yardım kömək göstərirdi. Bütün təbii Elçin Paşayev, prezident aparatında nə qədər hamımız Tərtərlə bağlıydıq. Və mən təsadüfən bizim kətdən o vaxt aparlandı, dedim o 205 nəfər adam səfərbərliyə alındı. İki kətdən, iki bizim şəhidimiz oldu. İki cavan, çox döyüşkən uşaqlar şəhid düşdülər. Mən onların yasına getdim, amma Allahın bir təsadüfi ilə mən biraz fərqli yolla çıxdım rayondan çıxanda. O vaxt böyük bir təbliğat apardı, gör ki, mən gəlmişəm Tərtərə, hərbi polis vardı, o da bizim kətdən idi. İkimiz birləşmişik və təbliğat aparıq ki, cəmat buradan çıxsın. Bax, belə bir oyun qurmuşlar və bizim həbsimiz üçün bir posta qurmuşlar. Biz sadəcə başqa bir yolla mən çıxıb getmişdim. O hərbi polisin rəisinin də maşını gedəndə onu tutmuşlar. Elə bilirlər ki, o özüdür, o da qardaşıymış. Qardaşını tutub aparmışlar. Bunu elə sürət Zeynovun dəstəsi idi. Yəni, Azərbaycanda, Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətinə qarşı xəyanət etmiş qüvvələr bu işin içində idilər. Bu gün də həmən xətt davam edir. Heç kəs düşünməsin ki, Rusiya Azərbaycanı başsız qoyub, özü üçün. Rusiyanın burada çox ciddi şəkildə dövləti və təşkilatı məzmun daşıyan strukturları var. Bu strukturlar daha çox ordu və dövlət idarəçilik sistemində, hüquq mühafizə sistemlərində yerləşibdir və bu hadisələri törədənlər də onlar. Dövlətin, bizim bu boyda hadisələrdə vəkillərimiz iştirak edib də, yəni mən ayrı dövlət orqanlarını demirəm. Vəkillər niyə dillənməyib? Bu boyda cinayətləri görüb, niyə susub bu Azərbaycan vəkilləri? Vəkilin azadlığı budur mu? Və yaxud da yaratdıq da, tutaq ki, müstəqil vəkillərin, nə bilim, danışan
azad olan xalqın yanında duran vəkillərin hamısını uzaqlaşdırdıq. Hansı cinayət ortaya çıxdı? O ağır idi, bu ağır idi. Zamanında onlar fəaliyyətdə olsaydılar, zamanında onlara şərait yaradılsaydı, bu hadisələrin qarşısını alınardı. Yəni, bütünlükdə bu sistemi həyata keçirənlər, bu cinayət Azərbaycan dövlətinə qarşı böyük xəyanət həyata keçirən qüvvələrdir və bunların qarşısı doğrudan doğruya çox qısa bir zamanda alınmalıdır. Və mən düşünürəm ki, Azərbaycan dövləti, Azərbaycan xalqını bu məsələdə xilas edən qüvvə Türkiyənin burada Cənubi Qafqazdakı maraqları oldu, Azərbaycan xalqına qarşı maraqları oldu, Azərbaycanda ordu ilə əlaqədar olaraq, ordudakı vəziyyəti bilmələri oldu və ordu ilə əlaqədar olaraq bir neçə Azərbaycan xalqının tarixi taleyi üçün əhəmiyyət kəsb edən hərbi anlaşmaları bağlaması oldu. Və mən, icazə versəydiniz, mən bu hərbi anlaşmalar və bugün baş verən və bizim qələbəmizin təmin olunmasında müstəsna rol oynayan bu hadisələrin də bir tarix haqqında qısaca bir məlumat verərdim. Bunlar sıradan hadisələr olmuyor. Bilirsiniz, mən nümunə üçün sizə deyim ki, Azərbaycanda yəni 20-ci əsr və 21-ci əsrdə, bax bu iki əsr ərzində bizim ilk hərbi müqaviləmiz Batum konferansında 1918-ci ilin 4 iyun Batum sazişinin 4-cü maddəsi ilə həyata keçirilibdi. Azərbaycanda o vaxtı Məmməd Əmin Rəsulzadə ilə Hacı Niskinin və Menteşenin bağladığı anlaşma əsnasında 4-cü ordu texniki təhcizat və Azərbaycana yardımı nəzərdə tutan, hərbi yardımı nəzərdə tutan bir müqavilə idi. Və bunun əsnasında Azərbaycan xalqı da bilirsə o vaxtı tamamilə qırıb məhv edilməsi nəzərdə tutulmuşdu. Erməni və Rus birlikləri bütövlükdə bu xalqı buradan məhv etməyi nəzərdə tutmuşdular. Dünya müharibəsinin nəticələri üçün, Rusiya üçün ən mühüm nəticələrindən biri idi ki, Cənubi Qafqazda müsəlman əhalini yox eləsin, buradan sürsün. Ona görə də bunun qarşısını almaq üçün, yəni mən demirəm ki, bu da bir hakimiyyət qrupdur, bu dövlət qrupdur deyə gəlir. Söhbət dövlətdən getmirdi, söhbət millətin milli varlığından gedirdi. Məsələn, mən həmişə deyirəm tarixdə, mart hadisələrinin kökündə o durmur ki, bu müsəlmandı qıraq. Həm də o dururdu ki, Bakı neft sənaye rayonuna ermənilər məktub yazmışdılar Rusiyanın baş nazirinə ki, burada neftin daşınmasını təmin etmək üçün müsəlman əhaliyə etibar etmək olmaz. Bunlar o neftin daşınmasına, neftin çıxarılmasına, mənimsənilməsinə və Rusiyanın rahat bunu mənimsəməsinə, Rusiya rahat ixracına maliyyəsini törədən yeganə amil, etnik amildir. Burada müsəlmanlar və türklər çıxarılmalıdır. Yerini Rusiyadan gəlmiş xristiyanlar və ermənilər tutmalıdır. Və Rusiya buna hazırlaşırdı 1957-ci illərdə. Bunun qarşısını bizim əslən Salyan rayonumuzdan olan Azərbaycan və Türk dünyasının çox görkəmli mütəfəkkiri Əlbəy Hüseynzadə qarşısını aldı. Onun təhsil aldığı adamların içərisində Rusiyanın baş nazirinə bilavasitə yaxın olan və onlarla birbaşa təmas qurmağı bacaran dostları vardı. O Xoyski Topçubaşovun rəhbərliyi altında bir heyət Moskvaya getdi, Peterburqa daha doğrusu. Peterburqda və Moskvada bu işlərin qarşısını aldılar. Ki bu hamısı erməni avanturasıdır, bunun qarşısı alınmalıdır. Və o vaxtı Varansov Daşkov ailəsinə və ermənilər terror etdiyi üçün ermənilərə çox pis münasibət vardı həm də. Bunun qarşısını alan erməninin terror xisləti oldu bir də. Yəni Rusiyanın dövlət adamlarının tarixində bu var. Və nəhayət nəticədə 18-ci ilə gəlirəm bizə böyük bir hərbi yardım gəldi. O hərbi yardım qısa bir zaman kəsində Azərbaycanın ərazilərini təmizlədi. Amma çox təəssüf ki, Bolşevik Rusiyası bax bu aprel ayında, indi bunun da il dönümü gəlir, 70 minlik Lewandowski-nin rəhbərliyi altında ordu ilə Azərbaycan xalqının dövlət müstəqilliyini məhv etdi. Azərbaycan ərazisində çox dəhşətli cinayətlərə, təsəvvür edin, 3 ay ərzində 41 min hərbiçi və ziyalını, türk əsilləri, Türkiyədən könüllü gəlib Azərbaycanda dəstəkləyən insanları aradan qaldırdı, məhv etdi. Nardin adasında 2 gün ərzində 41 min insanı məhv etmək nə demək idi? Bu düşmən dövlət deyil, mənim üçün nədir? Həmən xətti, həmən senaryo bu gün də davam edir. Və nəhayət 92-ci ilə gəlirəm. Azərbaycanı bilirsiniz ki, dövlət müstəqilliyi haqqında Konstitusiya aktı 18 oktyabr 91-ci ildə deyilən, yəni bu bəyannamə qəbul olunduqdan sonra ilk tanıyan dövlət noyabr ayında Türkiyə Cumhuriyyəti oldu və 12 yanvar 1992-ci ildə Azərbaycanla diplomatik əməkdaşlıq haqqında müqavilə imzaladı və Türkiyənin buradakı konsulluğu böyük elçiliyə çevirildi. Və burada bir məsələni demək istəyirəm. İlk ərəfədə Türkiyə dövlətində biz bilmədiyimiz bir tarix var. Biz Azərbaycan cəmiyyəti üçün, Azərbaycan ictimaiyyəti üçün də bu məsələlər açıqlanmasa, bu məsələlər deyilməyincə buradakı siyasi iki xalq arasında, yəni iki qardaş xalq arasında
daha doğrusu bir kardeş halk, bir halk arasında olan, yani Türk halk arasında, Azerbaycan ve Türkiye arasında belə götürülür. O əsl mənzərəni bilməyəcəyik. Bunun kökündə nələr dayanıb bilməyəcəyik ki, niyə bu əməkdaşlıq və qardaşlıq bugün bu qədər üst səviyyə çıxıbdır. O vaxtlar 92-ci ildə biz tamam fərqli bir talih yaşaya bilərdik. Amma Türkiyə dövlətindən həm Ayaz Mütəllibov dönəmində, həm də Elçi bəy dönəmində bir mənalı şəkildə Azərbaycana münasibət çox fərqli idi. Məsələn, mənim dəqiq tarixçi olduğumdan yana və bu dövrün bir balaca bəzi məsələlərini araşdırdığımdan yana nümunə kimi deyirəm, Bülənd Əcəvid Zonguldak millət vəkili idi. Hikmət Çətinə, Türkiyənin baş nazirinə sorğu şəkildə 5 maddəlik sorğu göndərmişdi. Sorğuda suallar qoyurdu. Konkret olaraq ki, hamımıza bəllidir ki, Azərbaycanlar Türkdür və eyni milləti, eyni soy kökə malikik. Və bunun müstəqilliyini və dövlətinin qurulmaması üçün ərazilərinin işğal edilməsi məsələsi Rusiyanın siyasətidir. Ermənilər buradan istifadə olunur. Amma bizim üzərimizdə, Türkiyənin üzərindən bütün dünya dövlətləri və xristan birliklər gəmilərlə hava limanları vasitəsilə Türkiyəyə uçurlar. Türkiyədən də həmin yardımlar bilavasitə Ermənistana daşınır. Amma Türkiyə hökuməti bu məsələdə heç bir addım atmır. Bu nə qədər ədalətlidir deyə sorğular qoyur. Biz bilirdik mi bunları? Yox. O cümlədən Alparslan Türkeş'in Milletçi Çalışma Partiyasının o vaxt genel başkanı idi. Üç mühüm təklifi vardı. Azərbaycanın hərbi yardımı nəzərdə tutan üç mühüm yardım təklifi vardı. Bu təkliflərin içərisində onun ikisi bilavasitə Azərbaycana aid idi. Biri. Məsələn, bu Böyük Başbuğ tərəfindən, İrəli Sürünən təklif nə idi? Türk dilli dövlətlərin ən yüksək səviyyədə Ali Şurası yaradılsın. Türk dilli dövlətlərin əməkdaşlıq təşkilatı yaradılsın, hərbi əməkdaşlıq təşkilatı və ən yuxarı səviyyə gətirilsin. Və Azərbaycanla bağlı olaraq konkret tələb elirdi ki, Azərbaycanın hərbi yardım və hərbi logistik təşkilatı yardım həyata keçirilsin. Onun təklifinin əsnasında və Elçi bəyin o vaxtı imzaladığı deməli ki, Türkiyə-Azərbaycan hərbi əməkdaşlığına dair bir saziş imzaladı. Onun əsasında ilk 200 Azərbaycan hərbiçisi Türkiyə hərbi məktəblərinə daxil oldular. Və bunun davamlı olması nəzərdə tutulurdu. Qalan yardımlar Azərbaycana gizli, əsasən də nə mənada gizli? Yəni, əməkli olan hərbiçilər tərəfindən həyata keçirilir. Türkiyə dövləti bunu həyata keçirməyib və bunun həyata keçirməməsinin qarşısını alan Süleyman Dəmirəlov. Mən onunla bağlı bir məqalə də hazırlayıram və Süleyman Dəmirəlin bilavasitə o barədə etdiyi çıxış var. Süleyman Dəmirəl deyir ki, ona çox bəs şəkildə suallar qoyulur. Türkiyə Millət Məclisində çox ciddi tartışmalar olur və onun stenoqramaları durur Türkiyədə və bəzilərdə çap olunubdur. İstənilən adam üçün əl çatandır. Yəni o qədər də uzaq deyil. Süleyman Dəmirəl konkret şəkildə deyir ki, Azərbaycan Dağlıq Qarabağ münaqişəsini ATƏT-in sərəncamına veribdir və burada dik nizamlanma gedəcəkdir. Yəni, ateş silahı olmadan, ona görə də Azərbaycana hər hansı hərbi yardım göstərməyə zərurət yoxdur. Ordunu düzətmək, ordu ayaqda dursun, bu kimi məsələlərin qarşısını alan adamın başında, Türkiyədə, o xəttin başında Süleyman Dəmirəl durubdur və digər bir ictimai xətt də var. Mən bunu da açıq şəkildə demək istəyirəm ki, bunlar bugün aradan qaldırılması Azərbaycan xalqı üçün çox mühüm, tarixi əhəmiyyətli bir hadisədir. İkinci bir cəryan tərəfdarları vardır ki, bəli, Azərbaycanlar bizdən eyni soydaşdır, amma onların dini təriqətdə başqadır. Şiəlikdir, şiəlik olur. Hətta bunu parlamentdə səsləndirənlər vardı 92-93-cü illərdə. Və Azərbaycanda ilk hərbi, həm də burada bir məsələndə mən xüsus olaraq deyim, məsələn, Azərbaycanın rəhbəri 73 adam barəsində o dövrdə Türkiyə ictimai fikrində, dövlət adamlarının fikrində 3 mühüm xətt göstərilibdir. Onun biri Ayaz Mütəllibov haqqındaydı ki, bu bir mənalı şəkildə Rusiya dövlətinin burada yetişdirdiyi və yaratdığı, hakimiyyətdə otuzdurduğu və özünə xidmət eləmək üçün əlində tutduğu adamdır, Rusiyadır. Ayaz Mütəllibovun qurduğu hakimiyyət Azərbaycan xalqına və Türkiyəyə aidiyyəti yoxdur. Bir xətt buydu. Ona görə də Ayaz Mütəllibov dövründə Azərbaycana heç bir yardımla və yaxud da heç bir Türk-Azərbaycan əməkdaşlığı getməyib. Bir tanınma ilə bağlı məsələ idi. Başqa bir məsələ olmadı. Elçi bəy tamamilə üzünü Türkiyə və Avropaya
və Türkiyə üzərindən Avropa qərb dəyərlərinə söykənən bir siyasət yürüdürdü. Elçi bəyin xətti buydu. Heydər Əliyevin xəttini isə bunlar bu şəkildə xarakteriz edirlər ki, Heydər Əliyev daha ortam bir siyasət yürüdü, dəngəli siyasət deyirlər ona. Yəni, həm Türkiyə, həm də Rusiya ilə ortaq balans yaradan bir siyasət ortaya qoydu və ona görə də Türkiyə ilə bircə bu məsələləri tənzimləməyi öngördü. Və nəhayət gəlirəm, ilk bizim əməkdaşlıq müqavilələrimiz. Azərbaycan-Türkiyə ilk tətbiqatı 2000-ci ildən başlayıb. Buna üçlü tətbiqat deyirlər. Gürcüstan, Azərbaycan və Türkiyə. Bu üçlük əsasən bizim bu strateji kommunikasiya xəttlərimizin, enerji xəttlərimizin qorunmasının həyata keçirilməsi məqsədi ilə həyata keçirilirdi və hər il bu tətbiqatlar davam edir. Ondan sonra Azərbaycanla Türkiyə arasında ən mühüm əməkdaşlıq, strateji əməkdaşlıq sazişi 16 avqust 2010-cu ildə Abdullah Gül və İlham Əliyev tərəfindən həyata keçirilibdir. 23 maddəlik bir müqavilədir, 10 illik bir dövrə hat edirdi və ən pisi budur ki, bu müqavilənin bitmə ərəfəsində ermənilərin çox dəhşətli bir təcavüzü Azərbaycan arasında, çox düşmən bir təcavüzü başladı. Bilirsiniz, bizim Tovuz hadisələri, 12-si iyul Tovuz hadisələri və bu Tovuz hadisələri isə tamam yeni bir geosiyasi mənzərəni Azərbaycana yönəli Rusiyanın və Ermənistanın, yəni Ermənistan bu da oyuncaq idi təbii ki, Rusiyanın düşmən mövqeyi birbaşa ortaya çıxdı. Və ortaya çıxmağı ilə, bax bu tərtərdə baş vermiş hadisələrin, tərtər olaylarının tarixi bir zəncirvari bağlılığı gəldi. Mən bu bağlılığa sonra qaydarım, sizin buyurun sözü, sualınızı verin, cavab edin. Çox təşəkkür edirəm. Yəni bir tarixçi aləmin dilindən bu şeyləri eşitmək özü də çox xoşdur. Nəyə görə? Həm tarixi ayna tutmasaq biz bugünümüzə doğru düzgün dəyər verə bilmərik, qiymət verə bilmərik. Çox yerində idi o üçlü yanaşmanın özü də obyektiv yanaşma idi əslində. Amma sonucda onlar Türkiyəyə daha çox bağlı olan siyasi lideri dəstəkləmədilər. Onu da xatırlayırıq, millət olaraq yadımızdadır. Bu isə Azərbaycan-Türkiyə münasibətləri son 100 ildə yeni bir dönəmə daxil olub. Son 100 ildə 100 il bundan öncə, yəni 103 il bundan öncə bugün təkrarlanan bir kablonun şahidi olmaqdayıq. Əslində, siz özünüz keçid elədiniz bu məsələyə. Bəli. Bizim ordumuzda bu ünsürlər var. Bunu inkar etmək olmaz. Amma bu durumdan çıxış yollarını mən sizdən soruşacaq idim. Siz də özünüz keçid elədiniz. Sanki bir qanuna uyğunluq oldu ki, bu məsələdə konkret olaraq Azərbaycan-Türkiyə əməkdaşlığı ən pik nöqtəyə çatdırılmalıdır. Hətta mənim bildiyim qədər son aylarda, son illərdə Azərbaycanda Azərbaycan-Türkiyə konfederasiyasının formalaşması ilə bağlı təkliflər də eşidilməlidir. Amma real olan nədirsə bugün, mən istəyərdim ki, bu yöndə söhbətimizi davam etdirək. O 10 illik müqavilə bitdi. Bugün Azərbaycan-Türkiyə arasındakı bu münasibətlərin xüsusilə hərbi əməkdaşlıq müqaviləsinin bağlanmasına mani olan tərəflər nədir? Baxmayaraq ki, Türkiyə Azərbaycana logistik imkanlarla təmin edir. Sonra bəllidir ki, o müharibədə bayraqdarların rolunu kimsə inkar edə bilməz və s. və s. Amma bugün onu rəsmiləşdirməkdən ötürü Azərbaycan hakimiyyətinə mani olan təbii ki, Kremldir. Amma Azərbaycan hakimiyyəti bu yöndə hansı addımlar atmalıdır? Biraz cəsarət gərəkirmi? Və yaxud elə Heydər Əliyev dönəmində kimi balanslı şəkildə Rusiya burada, Türkiyə burada bu yolu davam etdirmək. Nə düşünürsünüz? Bunu bir siyasətçi kimi sizdən soruşmaq istəyirəm. Mən açığı bir məsələ deyim ki, Rusiya, yəni bəzi məsələləri biz açıq etiraf eləməliyik. İndi hər nə olursa olsun reallıqları da deməliyik. Rusiya çox aqressiv və çox təhlükəli bir xarici siyasət strategiyası ortaya qoyulur. Və hətta Amerikadan üstündür bunu xarici siyasətdə fəallığı. Müxtəlif dövlətlərlə, müxtəlif məsələlərlə əlaqədar olaraq, əsələn, Amerika tutaq ki, baş verən hadisələrlə əlaqədar olaraq bir dinamik cavab vermə reaksiyası var, amma bunların əksəriyyətini həyata keçirən dövlət Rusiyadır. Yəni, aktivlik baxımından xarici siyasət kursu Rusiyanın ki, təhlükəli də olsa bu şər qüvvə, bu dünyanın bu şər qüvvəsi daha fəaldır bu məsələlərdə. Ona görə də bölgədə çox ciddi narahatlıq yaradır. Və mən sizə bir şey deyim ki,
Türkiye devletinin bu meselede bize edebileceği neler var ve hansı siyasi ve taktiki bir xat yürüttü ki Türkiye Azerbaycan'a bu kadar girebilir. Bak bunun bu meseleni ben açık şekilde demek istedim. Bunu bilinsin ve bunun bir tarihi esasları da olduğundan yana deyirim. Bu biri var Türkiye qonşuluq siyaseti yeridir. Mesela siz Türkiye'nin bağladığı anlaşmalar var. Bütün etraf devletlerle, hatta Amerika Birleşmiş Ştatları ile, Suriye ile, Bulgaristan'dan, Yunanistan'dan, Rusya'dan, Sovyetler Birliği'nden bu anlaşmaların hiçbiri Azerbaycan-Türkiye anlaşmasına beraber götürülebilmez. Türkiye'nin yegane en yakın strateji, hərbi ve askeri əməkdaşlıq. Bak bu kontekste en yakın müqavilə bir de Azerbaycan'la bağlar. Bunun kökünde bilirsiniz mi ne durum? Bunun kökünde mi? Ölender Bey, o müqavilənin tarixinə və yerinə işarə, 2010-cu ilin avqustun 16-sındakını bilirik. Onun müddəti bitdi. Ondan sonra yenə bağlandı. Mənə maraqlıdır şəxsən. 2020-ci ilin avqustunda bir neçə gün sonra həmən müqavilə, deməli Erdoğan, Türkiyə prezidenti Erdoğan'dan İlham Əliyev arasında, bizim Ali Başkomandan İlham Əliyev arasında həmən müqavilə bağlandı, amma ve iki müqavilə var burada. Bir de hərbi parad dövründə 5-6 maddəlik bir müqavilə bağlandı. Ama bütövlükdə Türkiye'nin burada daha üst səviyyədə, yuxarı səviyyədə, daha üstün səviyyədə Azərbaycan xalqının təhlükəsizliyinə qarant olacaq səviyyədə hələlik anlaşma həyata keçirilməyib. Bu yani bu yoxdur hələlik. Ama Türkiye niyə bu məsələlərdə bu qədər irəli gedə bildi? Bax bunu mən gətirmək istəyirəm orada. Türkiye ilk dəfə olaraq xarici siyaset kursunda bir məsələyə diqqət verdi. Millət anlayışını ortaya gətirdi. Bu mənim eyni millətimdir. Məsələsi kontekstində Azərbaycana yaxınlaşdı. Bu mənim qonşumdur, bu mənim qardaş millətdir. Nədir, qardaş bir dost əməkdaşlıq elədiyim bir dost dövlətdir demədi. Türkiye bu mənim eyni millətimdir dedi. Onun həyatında baş verən bütün hadisələr mənim həyatımda baş verən hadisə kimi xarakteriz elədi və Rusiyanı bu məsələdə 30-durdu dala. Rusiya bu məsələdə geri çəkildi. Çünki bu xarici siyaset kursunda tamam yeni bir dönüş idi. Yeni bir mərhələnin başlanğıcı idi. Ona görə də Azərbaycanla bir neçə hərbi deyək ki hərbi sahədə alanda müxtəlif tətbiqatlara başladı. Və burada məsələn Naxçıvanda Naxçıvan əlahiddə quru qoşunlar komandanlığının yaranması o hansı yəni o bilirsiniz əslində nə deməkdir? O əslində bütövlükdə bax bugün Zəngəzur məsələsi ilə əlaqədar ortaya çıxacaq bütün təhlükələrin qabağını almaq üçün yaradılmış bir ordudur. Və burada Türkiyə məsələn Naxçıvanda oturduğu kimi Azərbaycanda da tam mənada oturmadı. O cümlədən F-16'lar. F-16'lar Azərbaycana gəlişi müharibədən qabaq. Bax o ikinci anlaşmanın, yəni ki o vaxtı bitmiş 2010-cu anlaşmasından sonraki anlaşmanın nəticəsi kimi geldi. Amma bunlara tətbiqatın nəticəsi olaraq Azərbaycana gəldikləri söyləndi. Amma Azərbaycanın hərbi bax Azərbaycan ordusunda tutaq ki hava əlaqə sistemləri sonra Türkiye'nin hava hücumundan müdafiə sistemləri bir-birindən xəbərləşmə ilə əlaqədar olaraq ASESAN'ın Azərbaycan ordusuna gətirilməsi və konkret müqavilələr yəni mən burada hərbi sir demirəm əslində yəni bu müqavilələrin hamısı internet şəbəkəsində var. Bunların sir deyil təbii ki. Bəli və bunlar gəlməklə Azərbaycan ordusu texniki təchizat baxımından və komandanlıq baxımından dəyişdirildi. Ayrı istiqamətə belə deyək də ayrı istiqamət aldı. Və bunun əsnasında qısa bir zaman kəsində 44 gündə biz böyük bir qələbə əldə edə bildik. Yəni Azərbaycan ordusunda o xain şəbəkənin əlindən hərbi hakimiyyət alındı. Və bu işdə də mən bunu açıq şəkildə deyirəm ki, bunu hamımız bilək. Azərbaycanın Ali Başkomandanının da iradəsi müstəsna rol oynadı. Onun Müdafiə Nazirliyinə getməsi, onun orada müəyyən addımlar atması və o şəbəkəyə bağlı adamların oradan uzaqlaşdırılması və s. məsələlər, daha mən ardını demirəm, bunlar çox mühüm rol oynadı və Türkiyə ictimai siyasi xadimləri, Türkiyə dövlət adamları bunu çox yüksək şəkildə qiymətləndirdilər və bəzilərinə bağlı strateji araşdırmalarda bu məsələlər çox böyük qırmızı xəttdən keçdi. Dəndə mən o təfərrüatına varmıram. Qələndər bəy, çox önəmli mövzudur. Mən düşünürəm ki, bəlkə bizim Azərbaycan olaraq varlığımızın gələcəkdə olub olmamaq, varlıq məsələmizin əsası məhz bu məsələlərdən asılıdır.
Bak siz ne düşünürsünüz? Azerbaycan ordusunda Türkiye'nin təsiri hiss olunmaqdadır. Bu çok güzeldir. Yani bu ülkede eğer bu meseleye bir nəfər sevinsə, şəxsən o bir mən olaram, 5 nəfər də sevinsə məndən, 5000 nəfər də sevinsə, fərq etməz. Yəni bu bizim üçün ölüm qalım məsələsidir. Bu həm də bizim Mehmetçiyə Türkiyənin olan vəfa borcumuzun növbəti dəfə təzələnməsidir həm də. Burada bir məsələ var. Bugün Azərbaycan Ali Başkomandanının iradəsindən danışdınız. Aşağı yuxarı biz 44 günlük savaşda buna şahid olmuşduk. Amma bugün həmin o ordumuzdaki Rusiya xəttinin bariz nümayəndəsi Nəcməddin Sadıqovdur. Bunu yəqin siz də təsdiq edəyəsiniz. Nəcməddin Sadıqov vəzifəsindədirmi, vəzifəsində deyilmi, vəzifəsindədirsə bunu niyə görə təsdiq etmirlər, vəzifəsində deyilsə niyə bununla bağlı Ali Başkomandan əmr vermir? Bax, bunlar hamısı beyinlərimizi məşğul edən məsələlərdir. Təkcə Nəcməddin Sadıqovun şəxsiyyətinə, şəxsinə görə deyil, Azərbaycan ordusunda Kremlin müdaxiləsinə qarşı çıxmaqdan ötürü, Kremlin müdaxiləsini kəsməkdən ötürü bu məsələ çox önəmlidir. Siz necə düşünürsünüz bu haqda? Əlbəttə, kifayət qədər ciddi bir məqama gəldiniz. Mən sizə açıq şəkildə fikrimi deyim. Azərbaycan dövləti Rusiya ilə toqquşmaq məsələsindən qorxur və onu mühakimə etməlidir. Mühakimə edə bilmir. Mən belə düşünürəm, şəxsi qanaətim budur. Çünki Rusiya sıradan dövlət deyil və bu dəqiqə aqressivləşmiş bir haldadır. Bilirsiniz ki, Ukraynada vəziyyət hansı yerdədir. Bu, Gürcüstanla bağlı gedib ərazisini tutub oturub. Kırımı bu şəkildə salıb. Ukraynanı bu şəkildə salıb. Və ətrafında bütün hamı ilə belə bir siyasət yürüdür də. Rusiyanın düşməni və nökərləri var. Dostu yox. Budur. Bu dövlətin xarici siyasət strategiyası buna var. Qalan adamlar mənim, qalan dövlətlər, xalqlar mənim üçün quldur. Qalanlar da mənim düşmənim. Bu şəkildədir. Ona görə də Azərbaycan indi bir müəyyən uğur qazanıbdır cəhbədə filan da. Və ərazimizin böyük bir hissəsinə nəzarət həyata keçirir. Və bunu davam etdirmək, inkişaf elətdirmək istəyir. Buna görə də Rusiya ilə birbaşa toqquşma xəttini tutmaq cəsarətində deyil. İkinci bir məsələ, Türkiyə dediniz ki, ordu cəhətdən, yəni Azərbaycan ordusunda oturubdur, var, buna çox sevinirik və ən sevinən birisi, bir də mənəm təbii ki, sonra digərləri və bütün millət. Amma məsələ nədən ibarətdir? Biz bir neçə məsələni həll etməliyik. Bura Türkün ədaləti də gəlməlidir, Türkün idarəçilik sistemi də gəlməlidir və Azərbaycan ordusu, Azərbaycan təhsil sistemi, Azərbaycan hərbi təhsili, və bu hərbi təhsilə daxil olan digər məktəblər, liseylər falanlar, bunlar hamısı biz indi başqa nümunəni yaratmaqdan təbii ki imkanın daxilindədir. Amma bu bütövlükdə Azərbaycan cəmiyyətində oturuqlaşmalıdır. Azərbaycana ədalət gəlməlidir. Qalib millətin ərkanına, əxlaqına uyğun bunun idarəçiliyi olmalıdır. Və yenə təkrar edirəm, əgər Azərbaycan ədalət sistemi bu işgəncələrin arxasında duran bir sistemə çevrilibsə, buradan pay alan bir tərəfə çevrilibsə, Nəcməddin Sadıqov haqqında hansı qərarı kim qəbul edəcək? Təbii ki, siyasi iradəyə bağlıdır. Amma bütövlükdə ədalət bununla təmin olunmur. Ölkədə hüquq sistemi bunu həyata keçirtməlidir. O mövzuyə qayıdacaq söhbətimizin davamında, amma bir sualı verməyə məcburam. Çünki siz qeyd etdiniz ki, bugün Rusiya ilə Ukrayna arasında çox ciddi gərginlik var. Elə o mövzuyə qayıtmaq istəyirəm. Rusiya və Ukrayna arasında gərginliyin bir Zelenski modeli var. Zelenski, belə deyək, show biznesdən prezidentliyə gəlmiş adam. Amma bugün burana jilet geyinir və gedir Donbasa, orada Ukrayna hərbçisinin yanında olur və deyir ki, biz təcavüzkara qarşı savaşacağıq, separatçıya qarşı savaşacağıq. Bunun 13 il öncə Gürcüstanda Saqaşvilinin timsalında da görəlidir. Yəni, Saqaşvili də, Zelenski də anlamırlar ki, Rusiya güclüdür. Rusiyanın qarşısında bu şəkildə davranmaq olmaz. Siz nə düşünürsünüz, Qələndər bəy? Bax, biz qürurlə baxırıq, həm də həsədlə baxırıq da bu prezidentlərin davranışına. Amma bizdə isə burası fərqli situasiya var. Elə Rusiya qarşısında reverans elə-eləyə gedirik. Siz nə düşünürsünüz? Biz nə vaxta qədər bu proses davam edəcək? Biz Rusiya qarşısında bu qədər əzildiksə, Rusiya ordumuza da təcavüz edəcək, neftimizə də sahib çıxacaq, gələcək Bakı buxtasında gəmi ilə dayanıb pulları da yığıb aparacaq və s. və s. Yəni o rəhmətlik Kərbəlayının sözü olmasın. Siz nə düşünürsünüz? Yetməzmi Rusiya qarşısında bir cəsarət göstərməyə?
Mən bir söz deyim. Gəlin bir məsələni ədalət baxımından doğru qiymətləndirək ki, nə Gürcüstan, nə bu Ukrayna Azərbaycan qədər hərəkət edib, hansı yollarla, mən təbii ki, Türkiyənin burada iştirakını müstəsna olaraq qiymətləndirirəm, amma ərazisinin müəyyən bir hissəsini qaytara bilib. Yəni, Azərbaycana tətbiq olun, Azərbaycanın tətbiq etdiyi model münaqişələrin nizamlanmasına dair, ərazi bütövlüyünün təmin edilməsinə dair tətbiq etdiyi model nə Ukraynada, nə Gürcüstanda hələ ki tətbiq oluna bilmir. Azərbaycan heç olmasa ərazinin bir 80-70%, 80%-ını qaytara bildi. Bunu gəlin bir ədalət naminə deyək. Bu bir. Təbii ki, Rusiya üçün ən qatı düşmən bizik. İkinci gürcülər gəlir. Çünki heç vaxt gürcülərə qarşı bu tətbiq edilməyib, amma azərbaycanlılara qarşı tətbiq edilib. Bu, öz qan qardaşı olan Ukraynalılara bu cür düşmən münasibət bəsdir. Yəni, deyək ki, mənim bir eyni millətlik falan. Siz təsəvvür edin, Türkiyə bizə qarşı elə münasibət bəsdir. Bu ərazisini parçalayır, dağıdır falan eləyir. Bu, budur. Bu dövlət budur. Amma indiki ərəfədə Zelenskinin bronjilet geyinməsi və bu cür hadisələrin içərisinə girməsinin kökündə mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları, İngiltərə və Türkiyənin bu bölgədə həyata keçirmək istəyəcəyi siyasət durur. Bu siyasət əsnasında Rusiya, bax, açıq deyək də, İrana vaxtilə bu qədər embargolar tətbiq elədilər. İran nəinki zəifləmədi, əksinə daha aqressivləşdi, daha təhlükəli əməllərini davam etdirməkdə gedir və atom silahının da tətbiqinə, nüvə başlığının tətbiqinə dair də artıq demək olar ki, hazır vəziyyətə gətiribdir və bu prosesdə dayandırmır, davam etdirir. Rusiya daha tətbiq edib bu işləri. Bu, Rusiya üçün ciddi nəticələr gətirib çıxarmır. Rusiya ciddi bir toqquşmada zəifləməlidir. Və bu ciddi toqquşma, məsələn, bax, bu günlərin məndə olan məlumata görə Ukrayna ilə, nədir, Ukrayna məsələsinin indi adını deməsələr də, amma əslində koronavirusu bahanə edib Türkiyə ilə Rusiya arasında uçuşların dayandırılması məsələsi gündəmə çıxıb. Başqa-başqa qadağalar gəlecək gündəliyə. Çünki hətta Amerika Birləşmiş Ştatları da bu məsələdə geri çəkilməsinin kökündə, indi bilmirəm nə dərəcədə geri çəkilmədir, mən düşünmürəm ki, ciddi bir geri çəkilmə əməliyyatıdır. Amma əsas məsələ ondan ibarətdir ki, Rusiyada preventiv tədbirlər həyata keçirməyə hazırlaşır. Həm Amerika, həm də Amerikanın siyasi xəttini dəstəkləyən Ukrayna məsələsində dəstək verən Ukrayna dövlətlərə qarşı müəyyən hadisələr həyata keçirmək, qadağalar həyata keçirmək istəyir. Amma mən yenə təkrar edirəm. Amerika Birləşmiş Ştatlarının dünyada 3 dənə ciddi müttəfiqi var. 2 əsas müttəfiqi var. Onun biri İngiltərədə, biri İsrail. Və Türkiyə. Mən elə gəlir ki, bu mənim şəxsi qənaətimdir. Türkiyə bu məsələdə dünyanın cəza qüvvəsi kimi, yaxşı mənada cəza qüvvəsi, dünyada ədaləti, haqqı gətirən NATO-nun əsas çevik qüvvəsi kimi bu məsələ də var və bu üçlü müttəfiqliyə bu daxil. Ona görə də Rusiya bunu gözəl anlayır, gözəl bilir və mən bir örnək deyim sizə. Liviyada, xüsusilə Liviyada və Suriyada Rusiyanı məğlub etməyincə, dizini yerə gətirməyincə Türkiyə, Azərbaycanda açıq hərbi əməliyyatları da iştirak etmək, yəni dəstək vermək, bu cür Azərbaycanda iştirakı və Dağlıq Qarabağda bu münaqişəyə yaşıl işıq yandırması baş tuta bilməz. Birincə orada məsələlərini həll elədi, Rusiya öz dərsini aldı və gəldi bu işləri gördü. Növbəti mərhələyə hazırlaşmaq lazımdır. Növbəti mərhələyə hazırlaşmaq üçün mən bu məsələni deyim ki, mən açıq Ukrayna ilə bağlı fikrimi yekunlaşdırım ki, Ukraynada proseslərin müharibə yolu ilə indiki mərhələdə olacağını düşünmürəm. Burada danışıqlar, artıq danışıqlar məsələsi ilə bağlı, məndə olan məlumata görə Rusiya artıq Donbasla bağlı model təklif eləyibdir, muxtariyyət şəklində Ukraynanın tərkibində qalmasını öngörən bir layihəsi var, planı var. Güman ki, bu istiqamətdə müəyyən anlaşmalara gələcəklər. Hələlik. Amma bu Rusiyanın çöküşü məsələsinin qarşısında olan proses deyil. Bunu çözələyəcəklər. Hələ ola bilsin ki, bir balaca başqa məsələlər var ki, bunları həll etmək daha önə keçibdir və s. Amma Azərbaycan üçün, mən demək istədiyim bir iki məqamlar var, onları mən xüsus olaraq diqqətə çatdırmaq istəyirəm. Azərbaycan ordusu çox ciddi şəkildə, Azərbaycan hökuməti ordunun təkmilləşməsini, ordunun ən yuxarı səviyyədə müasir silahlarla təchizatını davam etdirməlidir. Və bu davamlılıq və ordu ilə xalq arasında birliyi həyata keçirmək üçün, ordu ilə xalq arasındakı vəhdəti daha dərin, vəhdətə dəymiş zədələr var.
Tərtərdəki hadisələr o zədələrdir. Onu həyata keçirmək üçün aşağıdakıları mütləq və mütləq həyata keçirməlidir. Birinci olaraq, o hərbi işgəncələr, hərbidə olan işgəncələr əsnasında 20 il vətənə xəyanət maddələri ilə sındırılıb məhv etdikləri adamları, o cümlədən siyasi məhbusları təcili şəkildə və qeyd-şəhsiz olaraq buraxmalıdır və onların təkrar istintaqının aparılması həyata keçirilməlidir. Müstəqil istintaq qrupu yaradılmalıdır. Adamlara dəymiş maddi, mənəvi və s. zərərlər dəqiqləşdirilməlidir. İstintaq qrupuna ölkənin tanımış hüquqşünasları, vəkilləri Bakı Dövlət Universitetindən lap gətirilsin. Cinayət hüquq kafedrasından, nə bilim, filan. Bu ciddi bir, əxlaqlı, bir normal, hamının etimad etdiyi bir komissiya yaranmalıdır. Bu məsələlər araşdırılmalıdır. Vətənə xəyanət edən o cinayətkar şəbəkə, o çete, o təşkilat özdə, o həyatı boyu bir təşkilat olmadan bu boyda cinayət həyata keçirilə bilməz və bir orduya, bir ordu növünə aid olmayan, digər ordu növündən gəlib işgəncə verən, dəniz pişiklərini mən nəzərdə tuturam, nə bilim, başqa. Bu bütövlükdə o deməkdir ki, bu işgəncələrdə Müdafiə Nazirliyinin ən yuxarı səviyyədə adamların hamısı bu prosesin içərisində iştirakı cəlb olunubdur. Hüquq mühafizə sistemi ən yuxarı səviyyədə bu hadisələrdə iştirakı cəlb olunubdur. Və laqeyd qalmaq məsələsindən tutmuş hər şey. İcra hakimiyyət orqanları bu işə cəlb olunubdur. Bu nə deməkdir? Bu deməkdir ki, Rusiyanın Azərbaycan hakimiyyətində oturduğu 5-ci qalıb, hərbidə otuzdurduğu cinayətkar təşkilatı şəbəkə bir mərkəzdən idarə olunubdur və bunlar Azərbaycan xalqına, Azərbaycan ordusuna qarşı bu soyqırım hadisəsini həyata keçirirlər. Ona görə də üzr istəyirəm, icra hakimiyyəti orqanları deyəndə Tərtərin mi icra hakimiyyəti nəzərdə tutdunuz? Əlbəttə Tərtər, Beyləqan, Tovuzda baş veribdir bəyin hadisələr orada. Bütün icra hakimiyyəti orqanları bu işlərdə işte payı var. Və bunlar bu və ya digər formada istintaqa cəlb olunan zaman bu məsələlərin hamısı ortaya çıxacaq. Tərtər icra hakimiyyətinin binasının altında insanlar saxlanıb. Yəni 2017-ci ildə mi? 2017-ci ildə mi? Bəli, bəli, əlbəttə. Bu çox önəmli faktdır. Yəni bu haqda bəlkə də məlumatlar olmayıb. Validə xanımın bu barədə çox ciddi onun qəbulu olması, sənin oğlunla bağlı video materiallar var. İndi çıxartma video materialları, cəmat sakitləşsin. Niyə çıxartmısınız? Bəs bu şəkildə sadəcə cəmatı. Elə mən bu sizin o təklifinizlə bağlı mən bu sualı sizdən soruşmaq istəyirəm ki, hörmətli Qələndər bəy, tamam siz də qeyd etdiniz ki, Bakı Dövlət Universitetinin müəllimləri də cəlb olunsun, ictimaiyyət nümayəndələri də cəlb olunsun. Amma bu ölkədə ədalətli məhkəmə varmı? Ədalətli istintaq qrupu varmı? Yəni bütün bunlar o ağır işgəncələrə məruz qoyulmuş ailələrin, bugünkü təmsilçilərinin, anaların, bacıların haqlı narazılığına səbəb olur ki, bu məsələyə birmənalı şəkildə ən yüksək səviyyədə hakimiyyət mövqe bildirməlidir. Amma hakimiyyət susur. Niyə susur Qələndər bəy? Bəlkə siz biləsiniz. Siz deyəsiniz. Hakimiyyət, bax bir anlıq təsəvvür eləyin. Bu adamlar iki cür orada ölənlər var. İki cür daha doğrusu zərər çəkənlər var. Biri ölmüşlərdir. Yəni adamları döyüb işgəncə ilə öldürüblər və çox amansız bir formada. Hətta mən deyərəm dünyada mən işgəncələrin tarixindən qanun vecra verilişində dəfələrə çıxış eləmişəm. Dünyada hansı növ ölüm cəzaları var, hansı növ işgəncə cəzaları var indiyə qədər. Bu işgəncə cəzalarının heç biri tətbiq olunmuyub. Yer üzündə belə insan şərəfini, əxlaqını bu şəkildə alçaldan, təhqir eləyən işgəncə növləri olunmuyub. Bu adamlar bizlə hər gün üz-üzə gələn adamlar da ola bilərlər. Yəni millətimizdən də ola bilərlər. Elə deyil. Əlbəttə, əlbəttə. Bu da məsələ bilirsiniz nədən? Bəli, bu da məsələ nədir? Burada məsələ ondan ibarətdir ki, bu adamlar biri məsələni tutaq ki, işgəncəyə dözüb, axıra qədər heç kimi satmayıb və Allahın bir təsadüf əsnasında o Milli Təhlükəsizlik Nazirinə bağlı bir polkovnikin adamı öləndə bu məsələ açılıb və MTM bu işə daxil edib dayanıb. İndi belə deyirlər, hər halda mən bildiyim budur. Ondan sonra digərlərinə də işgəncə davam eləməyib, onları öldürməyiblər. Bu ölüm bəlkə yüzlərlə, minlərlə olacaqdı, kim bilirdi? Ya 10 nəfərlə, bir nəfərin arasında fərq var, cinayət eyni cinayətdə onu öldürdüm, birini öldürdüm. Onda adamı düzgün qoymaq lazımdır. Bu başlanan soyqırımıymış millətimizə. Bəli. Bəli, bax məsələ budur. İkincisi, bu adamların işgəncələrə, yəni heç kəsi satmadan, hansı olub onunki, gəl bura qol çək. Əlini qırıblar, qolunu qırıblar, nə onlar açıblar başına, amma heç kəsi satmayıb və qəhrəmancasına ölümü üstün tutub ölüblər. İndi sən bunlara vətən xaini kimi gətirib basırmısan, buna cavab vermək lazımdır. Necə yəni, bilə şey olmalı? Ona görə bunlara şəhidlik düşür. Bir,
İkincisi, burada işkəncə alıb, eşyası satmayanlar ən yuxarı səviyyədə, ən böyük ləyaqətə və hörmətə layiq adamlardır. Hansı ki, bunlar 4 ildir cəmiyyətdən tərcid olunmuş, vətən xaini kimi damğalıb gəzən insanlardır. Bugün nərim çıxır ki, onlar əsl qəhrəmanlar olub. Kimisi evladının məhv olmasının qarşısını alıb. Öz bədənlərini fiziki imkan. Bunlar qazidir. Bunların hüquqi statüsü müəyyənləşməlidir. Və cinayətkarlar da bir deyil, beş deyil. Bunlar hamısı məsuliyyətə cəlb olunmalıdır. Və Rusiyanın burada əli kəsilməlidir. Erməni maşasının əlləri kəsilməlidir. Ermənilər, bax bir anlıq təsəvvür eləyin, bir erməni təşkilatı 19-cu əsrdə Türkiyədə həyata keçirdiyi proseslərə baxırsan, bir dövlətin gördüyü işi işdən yaxşı işlər görür. Sizcə erməni dövləti bu qədər böyrümüzdə durub, bu qədər xain, məkirli bir düşmən bu ölkədə iş görməyibdir mi? Və Rusiya kimi bir dövlət bunun arxasında durduğu halda, eyni maraqları olduqları halda. Bunlar burada işləyiblər. Erməni dərin dövləti, erməni təşkilatları, bu da təşkilatlanmış şəkildə fəaliyyət göstəriblər, o təşkilat üzə çıxmalıdır. O təşkilatın cinayətkar mahiyyəti üzə çıxmalıdır və onların hamısı ən yüksək səviyyədə qanun qarşısında cavab verilməlidir. Azərbaycan dövlətinin adına gedir bu işdə. Beynəlxalq aləmdə Azərbaycana qarşı sanksiyalar tətbiq olunur. Rusiyanın agenturası da kev eləyir. Bu dövləti biz qorumaq yoxdur nəzərdən bu konteksti deyirik. Biz hakimiyyətdə istiqrarı saxlamaq üçün, millətlə hakimiyyət arasında bağlılığı qoruyub saxlamaq üçün indiki rəfədə, indiki məqamda bu fikirlərimizi deyirik ki, bunlar üzə çıxmalıdır və dövlət qorxmadan, çəkinmədən bu siyasi hakimiyyət bu məsələləri həyata keçirtməlidir. Nəyin bahasına olsun, Azərbaycan cəmiyyətinə ədalət gəlməlidir. 5 il olar, 10 il olar, 15 il olar ki, bu millət demokratiyaya, ədalətə hazır deyil. Amma necə olur bu millət ölümə hazır olanda yaxşı olur, nə bilim Şuşan alanda yaxşı olur, o cür qəhrəmanlıqlar göstərəndə yaxşı olur, amma ədalət anlayışı gələndə hamının gözü tutulur. Rusiya qarşısında heç kəs bu şəkildə geri çəkilə bilməz. Bu bizim dövlət və dövlətçilik ənənələrimizi sarsıdan təhlükəli meyillərdir. Bunun qarşısı həmən alınmalıdır. Çox təşəkkür edirəm Qələndər bəy. Verilişimizin sonuna gəlib çatdıq. Mən izləyicilərdən çox xahiş edirəm bizi izləyənlərdən ki, həm də verilişi bəyənsinlər, paylaşsınlar, kanalımıza abunə olsunlar. Mən verilişimizin sonunda Qələndər bəydən bir sual da soruşmaya bilməzdim. Çünki Azərbaycanda milliyyətçi cəmiyyənin həm də təmsilçisisiniz. Qələndər bəy, biz Rusiyada, Rusiyanın Ukraynaya təcavüzü müqabilində bir də millət olaraq anladık ki, bizə Rusiya müqabilində dayanmaq üçün özümüzü sığortalamaqdan ötürü yeni milli bloklara ehtiyac var. Bugün Türk dünyası arasında, Türk xalqları arasında, Türk dövlətləri arasında daha doğrusu bu əlaqələr genişlənir. Bunun perspektivini necə görürsünüz? Şəxsən mənim üçün bu çox önəmlidir. Amma bir də Türk dövlətlərini, Türkiyə istisna olaraq təmsil edən dövlətlərdəki hakimiyyətlərə baxanda biraz pesimist əhval-ruhiyyə qapılıram ki, əcaba Berdi Məhəmmədovla Türk birliyindən danışmaq olarmı? Bu nə qədər adamın özünün dövlətçiliyə münasibəti nədir? Elə Azərbaycan hakimiyyətdə o cümlədən digər Qazaxıstanda da analoji hal hakimdir. Bax, bu perspektivi necə görürsünüz? Nəzərə alsaq ki, Türk dövlətlərinin hər biri Rusiyanın uzun illər təcavüzünə məruz qalıb, işğalına məruz qalıb və həmin işğal və anneksiya imkanları bugün də davam edir Rusiya tərəfindən. Çünki Rusiyanın başında bir avantürist əyləşib, bir necə deyərlər, işğalçı əyləşib və o, birinci Piotrun vəsiyyətnaməsinə əməl etməklə məşğuldur. De facto görünən budur. Siz necə düşünürsünüz Türk dövlətlərinin birliyi perspektivini yaxın gələcəkdə? Mən Türkiyə dövlətinin 2023-cü il, 2030 və 2050-ci il strateji hədəflərindən məlumatlıyam. Və çox ciddi şəkildə böyük tədqiqatların predmetidir bu məsələlər və burada bir neçə modellər ortaya qoyulubdur. Birinci, ən əsas məsələ Türkiyə ənənəvi siyasətindən, yəni Türk dövlətinin, Türkiyə Cumhuriyyətinin daha doğrusu, Türkiyə Cumhuriyyəti dövlətinin ənənəvi siyasətindən fərqli bir model sərgiləyir Erdoğan hökuməti və o model de ondan ibarətdir ki, Türkiyənin bu yaxınlaşması milli məzmun daşıyır. Öz soykökləri, soykök birliyi olan dövlətlərin ittifaqından söhbət gedir və bu doğal bir haqdır. Bax, siz bir anlıq təsəvvür eləyin. Biz bu müharibə, bu savaşda Azərbaycanla Türkiyə arasında bir-birinin ərazisinə təhlükə yarandıqda bir-birinə hərbi yardım haqqında bir anlaşma var.
bu anlaşmanı əsas tutarıq. Yəni ancaq söhbət təcavüzdən gedir ha. Bu anlaşmanı əsas tutarıq. Bizə təcavüz etmiş dövlət kim idi? Ərazimizi işğal eləmiş Ermənistan. Bunu dünya tanımışdı mı? Tanımışdı. BM'de tanımışdı mı? Tanımışdı. Rusiya bura birbaşa bir mənalı müdaxilə edə bilmədi. Dünyanın heç bir dövləti bir mənalı şəkildə Türkiyə niyə oradasan demədi. Ona görə ki, ərazisinə təcavüz olunmuşdu Azərbaycanın və Azərbaycandan Türkiyə bunları beynəlxalq hüququn Birləşmiş Millətlər Təşkilatının 51-ci maddəsi var. O 51-ci maddə haqq verirdi bunlara. İndi həmən müqavilə bütünlükdə Türk dövlətlərinin digərləri arasında özü əsas yaradı ki, həm qonşumdur, həm də eyni soy kökümdür, eyni millətimdir. Siz necə bu dövlətlər arasında bu cür müqavilələr bağlayırsınız? Mən də həmən hüquqdan istifadə edirəm. Ona görə Türkiyə birinci bölgəsəl gücdən küresel gücə çevrilir. Dünya gücüdür. İkincisi hərbi arsenalında olan imkan və insan potensialı, döyüş qabiliyyəti, ilahi fitrət kimi bu xalqa verilmiş qüdrət tamamilə yeni bir geosiyasi mühit yaradıb və bu mühitdə mən düşünürəm ki, Türkiyə çox ciddi şəkildə işləyir. Çox ciddi şəkildə hətta Türk dili dövlətlərinin futbol federasiyasının yaradılmasından tutmuş mədəniyyət, parlamentlər arası, vahid dil qurumu məsələsi, vahid tarix məsələləri ortaya çıxıb və dünyanın bu dəqiqə diqqət mərkəzində olan ən ciddi məsələlərdən biridir və bunların hərbi birliklərinin formalaşdırılması məsələsi artıq gündəmdədir və mən sizə məlumat üçün deyim ki, Qazaxıstanla, Özbəkistanla, Qırğızstanla, Türkmənistanın özü ilə də, düzdür, ən az Türkmənistanla bu hadisələr həyata keçirilib. Əskəri tətbiqatlar Azərbaycanda getdiyi kimi Türkiyədə orada da davam edir. Həmin dövlətlərin arasında da gedilir və orduların birgə fəaliyyətinin bir neçə növü mövcuddur. Gömrük işçilərinin deyək ki, bir-birindən təcrübə mübadiləsi keçirməkdə necə ki, bir praktik işləri var. Baxın, daxili qoşunları, Türk dilli dövlətlərin daxili qoşunlarının, qara qüvvətlərin, daxili qoşunların, ordu, müxtəlif ordu növlərinin, hətta dəniz dövləti olan Özbəkistanın, Qazaxıstanın, Azərbaycanın birgə tətbiqatları həyata keçirilir. Bizim bilmədiyimiz çox məqamlar var. Ona görə də bunlar yaxın zamanda tamam dünyada yeni bir güc mərkəzinin ortaya çıxmasını ortaya ərsiyə gətirəcək və dünyada geosiyasi dəngələr dəyişəcək. Rusiya üçün də ən ciddi təhlükə budur. Jirinovskinin qışqırdan da məqam budur. O bilir bu hadisələrdən məlumatlıdır və Türkiyənin hansı niyyətlə, hansı addımlar niyə atıldığının dəqiq məlumatı var və dövlət səviyyəsində. Çünki bu avanturist şər dövlətin sözçüsü Jirinovskidir. Onun konspekt veriləndə o şəkildə də deyir. Ona görə də biz yaxın bir dövrdə mən tam əminliklə deyirəm ki, çox qüdrətli bir dövlətə və çox qüdrətli bir orduya sahib olacaq. Amma dövlətimizdən tələb olunan məqam cəmiyyətimizdə Azərbaycan xalqında narahatçılıq doğuran, Azərbaycan dövləti üçün dövlətçilik tarixi üçün belə uyğun gəlməyən məqamlar var ki, bugün müzakirə predmetidir, bunlar həmən dayanmalıdır. Dövlət bura həmən müdaxilə eləməlidir və bu məsələlərə ədalət gətirməlidir. Dövlət ədalət gətirməlidir. Dövlət ərkanı gətirməlidir. Ona görə də bunlar təcili şəkildə ortadan qalxmalıdır. Bax, mənim ən əsas dəyərmək istədiyim məqam budur. Çox təşəkkür edirəm Qələndər bəy, əzizləyicilər, verilişimizin bugünkü canlı bağlantımızın qonağı. Azərbaycan Millətçi Hərəkət Partiyasının sədri, tarixçi alim Qələndər Muxtarlı idi. Qələndər bəyə təşəkkür edirik və izləyicilərindən bir daha xahişimiz budur ki, lütfən verilişimizi bəyənin, paylaşın. Bu artıq sizə də, cəmiyyətimizə də bir təqdim olunan yol xəritəsini bugün mən düşünürəm ki, tartışdıq hörmətli Qələndər bəylə və mən düşünürəm ki, məhsullar oldu verilişimiz. Qələndər bəy, çox sağ olun, əzizləyicilərimizə bir daha təşəkkür edirik. Və bugünkü canlı yayımızı burada nöqtələyirik. Millətimizə, dövlətimizə, Türk dünyasına xeyirli uğurlu olsun deyə bugünkü canlı bağlantımızı sona çatdırırıq. Sağ olun, sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Bizi dinlədiyi üçün tamaşaçılarımıza təşəkkür edirəm. Sağ olun, var olun.